növbəti fürsət gəlib bu 10 gecə fürsəti. Növbəti fürsət. Bunu da qaçırmayaq. Qaçırmayaq bu mənada ki, istəyək İmam Hüseyn'dən istəyək. Bu mənada narazılıq eləməyin eybi yoxdur. Biri var desin, bu nə yaşayışdır, pulum az, işim yox filan. Bu şikayət pis şeydir. Bunları istə Allahdan, amma özündən şikayət elədiyinə bu nə yaşayışdır, mən insan həyatı nədə onu dada bilməmişəm. 44 yaşım var mənim. Nə vaxt olacaq? Nə vaxt? Və cavanlar da yaşlarına arxain olmasınlar. Bir göz qırpımı kesib gedəcək, heyf də adam yaşasın. İnsan gəlib ikinci dəfə doğulmaq üçün, Quran deyir. Çoxu gəlir o ikinci insani doğuluşla, doğulmadan ölür. Bu göz çox şeyləri görə bilər, bilirsiniz. Bilirsiniz, nələri görmək gücü var, nələri eşitmək gücü var. Bu dil bilirsiniz, nələr danışa bilər, hansı sirlərdən agah eləyə bilər. Deyir ki, ya Abdullah, gələn ilə saxlama. Mən o adamlardan deyiləm, ki, gələn il inşallah, bilmirəm, gələn iləcəm mənim axırım nə olacaq bu yaşayışla ki, mən yaşayıram. Və biz eşitmişik ki, İmam Hüseyn təkcə cəhənnəmdən qurtarmır adamı. İmam Hüseyn insanı həyatın ən yüksək zirvəsinə qaldırır. Biri var adamı cəhənnəmdən qurtarmaq, biri var cəhənnəmdən çıxardı, bunda belə qabiliyyət var. Cəhənnəmin dibindən çıxardı, aparır Peyğəmbərin yanına. Bu cür həyat bəxş eləyəndi İmam Hüseyn. O qədər adamı diriltdi. Peyk göndəriblər, Kərbəlada İmam Hüseynin minbərində danışdım bunu. Həyatımızın ən gözəl anları idi ki, bax bu sözləri danışa-danışa İmam Hüseynin məzarına baxırdıq. Bilmirəm də qismət olacaq, bir daha olmayacaq. Nə qədər xoşbəxt insanlar idi. İndi gəldi sanki yuxudan ayılmışıq, bir şirin yuxu kimi gəlir adama. Bunu orada danışdım, peyki göndəriblər. İki dənə peyk. Əvvəl birini göndərdilər, İbn Ömər Səd. Müharibədə olurdu, elçi göndərirlər. Məktub gətirir, söz gətirir, düşməndən adama söz gətirir. Düşmən peykidir, gəldi, dedilər ki, qılıncı çıxart, qoy, daxil olursan İmam Hüseynin xeyməsinə. İmam Hüseynin də elə vaxtlarıdır ki, çadırının qarşısında Həzrət Əbülfəzdir, Əli Əkbərdir, Həbib İbn Məzahirdir, diyanıb. Ona dedilər ki, qılıncı təhvil ver. Dedi, nə? Qılıncımı niyə verirəm ki, mən döyüş vəziyyətində? Kimdir ki, ona görə qılıncımı çıxardım? Dedilər, çıx, get buradan, sən tərbiyəsiz və ədəbsiz insansan. Get bir ədəblisi, tərbiyəlisi varsa, denən Ömər Səd onu göndərsin. Getdi, bir başqasını göndərdi. Ömər Səd söz çatdırır, bilmirəm, heç nə söz. Heç yadımda da deyil, mənim yadımda deyil. Gəldi, dedilər ki, qılıncı çıxart, dedi baş üstə, çıxartdı, qoydu. Daxil oldu İmam Hüseynin çadırına, xeyməsinə, ədəblə diyandı, dedi, əssəlamu aleykə, ya Aba Abdullah. Vəssalam, salam öz işini gördü. Salam verdi, imam da oturmuşdu, gözünü qaldırdı, ona baxdı. Bu düşmən elçisidir, o baxır İmam Hüseynin gözünə, İmam Hüseyn onun gözünə. Baxışırlar, bir-birinə baxırlar. Sükut çökdü. Heç kəs danışmadı. İkisi də bir-birinin gözünə baxır. Sonra İmam Hüseyn dedi ki, yaxşı sözü dinən görüm, nə deyirsən? Dedi ki, ağa, mənim heç bir sözüm yoxdur ki. Mənim nə sözüm olacaq? Mən sənin düşməninəm bəyəm. Mən sənə düşmən deyiləm, sənə söz deyəm. Allah eləməsin, mən onlardan olum. Onun əskəri dedi, bir dəqiqənin içində, bir anın içində. Bax, diriltmək budur. Bu diriltməkdir. Biz bu dirilmək üçün gəlmişik bura. Elə baxsın ki, dirilək də nəhayət. Ondan sonra bax gör həyat nədir. Ondan sonra bax gör yaşamaq nədir. Yaşamağın keyfiyyətinə bax.
Ondan sonra bilirsiniz başladı neler danışmağa. Mən oxuyanda tüküm biz diyanıb. 2-3 il bundan qabaq oxumuşam. Dedi amma ya Əbu Abdullah nə namərd düşmənim var sənin. Özü onlardan idin. Nə sözlər danışır. Bəsirət bir anın içində açılır, görür onların rəzilliyi başlayır bunun üçün zuhur eləməyə. Deyir amma çox namərd adamlarla diyanmışsan üzə biləsən. Çox nadürüst insanlardı. Bir anın içində dəyişdi. Əllamə Seyid Əli Qazinin adını eşitmişsiniz, Təbrizlidir, onun məzarı da Vadi Üssalamdadır, onu da bu yaxında ziyarət elədi. Əllamə Seyid Əli Qazi. İrfan dağıdır. İrfanın fövqündədir, zirvəsində olan bir şəxsiyyətdir. Keçmişdə sizə demişəm, kimlə qarşılaşıb, kimə dərs deyib, nəfəsi kimə dəyib, arif olub. İkinci söhbət yoxdur. Bütün tələbələri, istisnasız. Belə bir adamdır. Deyir, 40 il riyazət çəkdim. 40 il Allah qapısını döydüm. Hər cür ki, mən də istədim də arzuladım ki, mən insan həyatı yaşamaq istəyirəm. Bezdim nəfsimin əlindən. 40 il bir gün Kərbəladaydım. Həzrət Əbəlfəzin hərəmindən çıxdım. Beynül hərəməyində ürəyim doldu, ürəyim sındı. Dedim, ilahi, mən qapında neçə ildir sürünürəm. Mən 40 ildir qapında sürünürəm. Mən də adam olub adamlara qoşulmaq istəyirəm. Mən də istəyirəm insan həyatı yaşayım. Deyə bir nəfər kimisə göndərdilər, gəldi, dedi ki, istəyin, hacətin o hərəmdədir ki, oradan çıxdın indi. Deyə qayıtdım Əbəlfəz hərəminə. Əbəlfəz ağanın hərəminə qayıtdım. Mən deyirəm, Hüseyn həyat bəxş eləyir, sən demə onun nökəri həyat verir insana. Əbəlfəz ağa, mən cəsarət olmasın, özü ona nökər bilirdi özünü. Bir dəfə qardaş demişdi, o da atdan yerə düşəndə. Heç vaxt qardaş demirdi. Özünü İmam Hüseynə nökər bilirdi. Əbəlfəz ağada həyat vermək gücü vardı. Gəldim, yapışdım zərihdən. Dedim, ya Əbəlfəzl Abbas, yorulmuşam, öz əlimdən yorulmuşam. Nəfsimin əlindən yorulmuşam. Mən yaşamaq istəyirəm, boğuluram. Deyir, o açılan gözüm açıldı. O dəyişən halım dəyişdi. O vaxtdan bu vaxta mən dəyişdim və insanlığın nə olduğunu dadmağa başladım. O hərəmdə, Əbəlfəz hərəmində. Fələnuhiyyənəhu həyatən təyyibə. Allahdan siz bilmirəm nə istəyirsiniz. Mən bu 10 gündə bunu istəyirəm ki, ilahi, yenidən dirilt bizi. Yenidən dirilt, insan həyatı yaşayaq. Kərvan hərəkət eləyir, kərvan gəlir. İnanın, zamanın fövqündədir. Həmin kərvandı yenə də həmin istiqamətə hərəkət eləyir. Başlayır hərəkət. Kim qoşuldu, kim qoşulmadı. Qoşulanlar əbədiyyət qazandılar. 12 imamdan 11-i gəldi onların başının üstündə diyandı. İmam Hüseyn'dən sonraki imamlar dedi, bir nəfsi əntum və ummi, Kərbəla şəhidlər. Gör, həyatın hansı mərhələsində çatdılar. İmamlar gəldi, onların qəbrinə dedilər, ata-anamız sizə fədə olsun. İmam atası imam olar. İmamın atası imam olar. Biz sizə fədə olaq. Bir yerə gəlir çatır ki, deyir, bir nəfsi əntə canım sənə fədə olsun. Hər gecə Kərbəla ziyarətinə gedirsiniz. Əllamə Behçət deyir ki, hər kim bir məclisdə oturursa, hər dəfə əzadarlıq məclisi bir Kərbəla ziyarətidir. Bu bir seyirdir. Ruh gedir, ziyarət eləyir, qayıdır. Nə qədər xoşbəxt insanlarıq ki, Kərbəla ziyarətinin təsiri var bu əzadarlıq məclisində.